İlkin BMW-ni Opel-ə dəyişən adamdır. Və özü necə Opel-ə? Yəni bu maşının üstünə əməlli başlı bu adam pul qoyub, özdə bir dənə belə Opel görmüsünüz, bir dənə baxın buna. Belə bir Opel görmüsünüz, görə bilməzsiniz. Çünki həqiqətən də bu Opel ekskluziv bir şeydir. İlkin xoş gəlmisən. Xoş gördüksən. Niyə BMW-ni buna dəyişmirsən və necə olub bu hadisə və niyə Opel? Mən bunu 2023-də gətizdirmişəm ölkəyə. Aha. Gətizdirəndə elə bil çox sadə viddə idi. Yəni hamıda olduğum bir viddə idi. Sonra bunda çox üzr istəyirəm. 2023-də necə gətirib? Biz düzəliş eləyək, deyəcəklər ki, 2023-də necə gətirmisən bu köhnə maşını? 2010-cu il modeldir, səhv eləmirəmsə və hələ ki onda imkan var idi da o köhnə maşınları gətirmək. Yəni ona görə sonra deməyəsiniz ki, necə olub, nətər olub. Davam elə. Rəngi mənə bir sözlə nətər deyim, vuruldum da bu maşına elə internetdə görəndə, Almaniya saytında. O üçün gətizdirdim bunu bura. Başladım bunun üstünə pul qoymağa. Qırmızı idi elə belə. Hə, elə qırmızı rəngi idi. Zavod rəngidir, beskraskadır. Başladım buna pul qoymağa. O üçün şəhərdə gəzəndə, eləyəndə hamının diqqət mərkəzini cəlb eləyirdi. Sonra bəzi dostların nə deyirlər el arasında tırkası ilə getdim BMW aldım 2 dənə. Bir ağ aldım, bir qara. Bunlarda Turkish style yığmışdım, ikisində MTEK yığmışdım. Ay sağ ol. Yəni onunla şəhərdə gəzəndə belə pıçmasın hamıda var da, yəni hamı heç kim baxmırdı. Yəni baxan yox, insanlara maraqlı gəlmirdi. Sonra elə oldu ki, yəni onları satası oldum. Təzədən bunu satdığım adamla geri alası oldum. Söhbətə eşitdiniz də. BMW-yə baxmadılar. Yəni ilkin dedi ki, yox, mən bu maşında özümü rahat hiss edə bilmirəm də, yəni. Diqqət cəlb eləmir. Diqqət cəlb edə bilmirdi. Yəni Opel-i siz elə belə bilməyin. O deyirlər, Opel nə bilim Almaniyanın üz qarası zat. Qardaşım, Bakının elə belə pısması 50% Opel də belə baxam. Başım sonra satdın onu. Onları satdın. Bunu 2024-də satdım. Satdın, bu maşını satdım. 17.000 manata. 17.000 manata. Yəni yığdırmışdın da tam bu fasondaydı. Bu vəziyyətdə 17.000 manata satdım. Onda İmişlidən bir dənə ağsaqqal kişi almışdı. Sağ olsun, yəni məndən də qəşəng baxıb buradan da ona salam var. 8.000 yol sürüb 2 il ərzində bu maşını. 8.000. 8.000 yol, 2 dəfə yağını dəyişib. Ürəyə gəlməyib də, çox ürəyə yəni qaraj şəraitində saxlanan maşın idi. Elə oldu ki, ağsaqqal da mənim başa düşdü. Yəni xahiş elədim ki, geri almaq istəyirəm. O da mənə yəni bir mənalı şəkildə yaxşı başa düşdü. Sağ olsun, geri satdı mənə bunu. Başım bunu satdın ona 17.000-ə, sonra neçə aldın bunu? 15.000-ə. Hə, 2000 şeylə. Əvvəl mən satanda elə bil bunların qiyməti onda bahaydı da. İndi biraz düşüb qiyməti. Deməli, bundan qabaq nə sürmüsən? Bu maşından qabaq yoxsa? Bu maşından qabaq bunun metalikini sürmüşəm, sadə komplektasiya. Aha. Başım sən dəli fanatsan da, Opel'in dəli fanatsan. Yəni Opel'in fanatları var, əməlli başlı zarafat deyil. Azərbaycanda biz Opel'lə bağlı nəsə paylaşanda hücum çəkirlər, kommentlərdə hiss edirəm ki, əməlli başlı sevgi var Opel'ə. Elə. Deməli, bunun metalikinin, bu sırf bunun metalikini? Sırf bunun metaliki, benzin motor. Başqa Opel'lər də olub səndə? Yəni bunun göy olub bu yaxınlarda, bir 2-3 ay bundan qabaq, göy rəngidə olub məndə. Bəs köhnə modellərdən nə sürmüsən? Köhnə Opel'lərdən. Köhnə Opel'lərdən olmayıb. Hə, yəni bundan qabaqki metalik H başlayıb da, yəni metalik o da 231 nömrə ilə idi. Hə, J-lər olmayıb da səndə ondan qabaq. Hə. J təzə modeldir, J köhnədir. J daha doğrusu G, hə, J H-dan sonra düzdür. Və indi bir dənə bir şey deyək. Deməli 2023-dən bunu gətirmisən. Buna belə pul qoymusan ancaq öz istəyinə də belə. Bəli. Yəni öz maşın daha estetik görünsün deyə. Belə ciddi nələr çıxardı bu ortalığa? Bax səmimi. Bunların açığı bizim ustaların da, yəni sürücülərin də bir dənə problemi odur ki, yağ yemə, yağ azaltma problemləri olur. Bunların da nəyə görə? Motor zəifdir, benzin motorlarında 1.4 motordur. Yəni bizim millətdəki 1.4-dən F30-un 2 motorunun performansını gözləyir. Yəni o da bunda olmadığına görə, bunlarda qovulduğuna görə, bəlkə sürüldüyünə görə yüksək var. Məsələn, bu adi maşınlarda 100 sürdüyün zaman, məsələn, stabil sürət 100-də olanda taxometr hardasa olur 2000. Amma bunlarda motor zəifdir, 3000-də işləyir. Yüksək sürətə qalxdıqca, yəni istər-istəməz yağın azalmağa başlayır. Yaxşı, bir dənə sual verim sənə. Nə həzz alırsan bundan? Məsələn, sən deyirsən, BMW-ni satdım elədim. O budur, BMW-ni zarafat dövrdü. İndi belə pısmasın 07-ni satmamısan ki. BMW-ni satmışsan, sən qayıtmışsan təzədən buna. Nə həzz var buradan? Ya bunda qeyri-adi nə var ki, səni bu çəkir, amma BMW sənə çatmadı, belə baxan. Amma mən sözlə ifadə edə bilmərəm də. Məsələn, belə təxmini nədir ki, səndə Opel, məsələn, sırf Opel. Niyə BMW yox, niyə Mercedes yox, nə bilim, Toyotası yox? Sırf bundan nə? Sürüş həzzi deyərdim ki, 1.4 motordur, nə olacaq? Yəni performansı yox, bir şey yox.
komfort mu deyim, yoxsa nə? Komfort bax belə başa salında sizə. Yoxsa ehtiyat hissəsi ucuzdur, bəlkə ondan. Həm o cəhətdən, Sərfiyyat məsələsi də yeri gəlmişkən. Bəli. Hə. Sərfiyyatı azdır. Hə. Ehtiyat hissələri çox ucuzdur, qat-qat ucuzdur. Hər yerdə də var. Hər yerdə Az də qala var. supermarketdə də. Hər yerdə də var. Həm o cəhətdən, həm də ki, ekonom da gündəlik sürüləsi əsl maşındır. Gündəlik sürüləsi əsl maşındır. Özə istədiyin kimi də yığdırmısan bunu BBS disklərlə zadına. Hansı qaydasında. So, yəni özüdür də. Mən sizə bu maşının tam vidini göstərəcəm başqa videoda. Bu indi başqa bir layihədir. Maşının sahibindən soruş. Buradan indi tam olaraq maşını göstərmirik. Amma kanalımızı izləyin, izləmədə qalın. Bu maşını sizə tam belə komple göstərəcəm ki, adam nə hoqqalar çıxardı bu maşında. Görüşərik.